Hər kəs salam dostlar, mən Məhəmməd. Bugün sizlərlə birlikdə yepyeni bir kart açılımı videosu ilə qarşıdayım. Bugün neçə gündə çıxmış FIFA 2019 kartlarını açacaq. Dostlar, kartlar belədir, arxasında da belə qara bir yazılar var. Bu Azərbaycanda istehsal olunmur, onu deyimsə, Azərbaycanda istehsal olunmadığını bilmək üçün gördüyünüz üzrə Azərbaycan yazısı da yoxdur. Böyük ihtimalla Türkiyədən gəlir bunlar, amma İngiltərədə deyəsən istehsal olunur. Çünki firmalarda baxsanız nə var yazılıb. Dostlar, bugün bu kartları açacaq. Gördüm, hamı bu videoları atır. Mən də dedim, 4 dənə ələli açım. Əgər bu video sizlərdən 12 like gələrsə, 12 dənə kart açacağım. Nə qədər like gəldi, o qədər də kart açacağım. Amma 12 like atın ki, 12 dənə də kart açaq. Bugün az açdım FIFA 2019 kartları. Bizim bir çox kart açılım videolarımız var. Onun üçün bugün də FIFA 2019 kart açım gəlir. Yaxşı bir like atın ki, bunlardan 12 dənə açım. Bəli dostlar, başlayaq indi. Barcelona oyuncusu çıxdı. Bəli, Mascherano. Bunlar niyə belə köhnədir? Mascherano oynamıraq. Bəli dostlar, Argentina aldı Mascherano. Baxın. Odaqladı. Qiyməti 7 milyon. Barcelona. İçindəki saqqızı da göstərim. 8 belədir. Normal deyil. Çünki adrenalin kartı 8 olurdu. 8 bars pul. Pul da belədir. Paketi qoyaq bu üzə. Kartımızı da qoyaq bu tərəfə. Baxın. Dostlar, indi bunu açsaq görə bunun içində nə çıxır. Barsa yenə də. Ter Stegen. Ən sevdiyim qapısıdır bu. 5 manat. Dəyişdiyidim çıxdı. Yəni, yaxşı da FIFA 2019 qar. Mabofdur. Bu belə 8 deyilə yəni. Gəlin də bunu açıq. Görə bu insin nə var. David Alaba. İçindən 8. 10 manat deyil. Barsı bu. Gəlin də belə açıq. Yəni, kartı görməyək. Belə açıram ki, kartı görürüm. Kartı çıxardaq. Nə kartıdır bu? Ayda görsən. Yo. Paris. Neymar. Ayda. Thomas Mönie. Yaxşı kartdır bu. Belçik aldı, yaxşı kartdır. İçindən 200 manat çıxdı. Bir dənə də saqqız çıxdı. Bir dənə həmin. Bir dənə də saqqız çıxdı. 200 manat. Pullarımızı da, baxın dostlar, pullarımız belə idi. 2 dənə 10 manatda, 1 dənə 5-di. 1 dənə də 200 manat çıxdı, təzə çıxan 200 manat. Dostlar, gördüyünüz də pullar elə. Kartlarımız da belə çıxdı. Paris PSG-dən, PSG-dən çıxdı, PSG-nin oyuncusudur. Orta saat deyəsəm bu. Naba, belədir bu kart. Müniyə, Thomas Müniyə. Odaqlasam bu. Marc-Andre Ter Stegen qapçı, Barsanın əsas qapçısı David Alaba. David Alaba hala Avstriyalı deyilir. Argentinalı Mascherano. Dostlar, bu video sizlərdən yaxşı bir like gözləyirəm. Çünki bu videodan sonra çox maraqlı video gələcək. Çünki dostlar, demək var, hamısı defans çıxıb. Defans çıxıb hamısı. Dostlar, 4 kartın 4-də defans çıxdı. Biri də qapısıdır, yəni o da defans sayılır. Əgər yaxşı bir like gələrsə, FIFA 2019 kartlarının 2-ci bölümündə 12 dənə kart açacağım. Yəni, yaxşı bir like atın. O videoda da Messi ilə Ronaldo'nu çıxarmağa çalışacaq. Bəli dostlar, gördüyünüz üzrə videomuz buraya qədər idi. Videoya baxdığınız üçün təşəkkürlərimi bildirirəm. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənə dək.